Azərbaycan Respublikasının prezidenti İlham Əliyev İtaliyanın Maire Tecnimont Group şirkətinin sədri Fabrizio Di Amato'nun başçılıq etdiyi nümayəndə heyətini video formatda qəbul edib. Prezident çıxışı zamanı şirkətin sədrinə Azərbaycanın keçən il ərazi bütövlüyünü bərpa etməsi münasibətilə təbrikinə görə təşəkkürünü bildirib və qeyd edib ki, indi tariximizin yeni səhifəsidir. Azərbaycan will implement all what is necessary in order to restore. Azərbaycan azad edilmiş ərazilərdə həyatı bərpa etmək üçün zəruri olan bütün tədbirləri görəcək. Bu asan olmayacaq. Çünki hər şey məhv edilib və işğaldan azad olunmuş əraziləri ziyarət etdikdə biz hər şeyin dağıldığını müşahidə edə bilərik. Bütün binalar, zavodlar, tarixi abidələr, sosial infrastruktur yerlə yeksan edilib. Beləliklə, biz hər şeyi sıfırdan etməli olacağıq. Buna görə də, əlbəttə, fəaliyyətimizin bu istiqaməti üzrə bizə yaxşı tərəfdaşlar lazım olacaq. Əlbəttə, sizin Azərbaycandakı fəaliyyətiniz və həyata keçirdiyiniz layihələr bizə sənayemizin qeyri-enerji sektorunu artırmağa kömək edir. Yeri gəlmişkən, sizə deyə bilərəm ki, pandemiya və Azərbaycanda keçən olan iqtisadi azalmaya baxmayaraq, yəni o 4,3% olmuşdu, bizim qeyri-enerji sənayemiz isə 12,5% artmışdı. Bu, sənayeləşmə proqramının əsl nümayişidir. Və Maire Tecnimont kimi aparıcı beynəlxalq şirkətlə əməkdaşlıq əlbəttə ki, bizə kömək etdi və gələcəkdə də kömək edəcək. Demonstration of industrialization program and cooperation with such a leading international companies as Maire Tecnimont, of course, helped us and will help us in the future. Prezident İlham Əliyev həmçinin qeyd edib ki, azad olunmuş bütün ərazilər yaşıl enerji zonasını təşkil edəcək. Onlar Azərbaycanın böyük hissəsini təşkil edir. Eyni zamanda orada ağıllı şəhər, hətta ağıllı kənd adlanan müasir texnologiyalar da tətbiq olunacaq. And the most advanced technologies we want to apply in Azerbaijan because country must be modern, must be intellectually capable and industrially strong so that we do not depend on price of oil and gas. Biz Azərbaycanda ən qabaqcıl texnologiyaları tətbiq etmək istəyirik. Çünki ölkə müasirləşməlidir, intellektual baxımdan bacarıqlı olmalıdır və sənaye sahəsində güclənməlidir ki, biz neft və qaz qiymətlərindən asılı olmayaq. Bu, ölkəmizin dayanıqlı inkişafını təmin edəcək. Təbii ki, sənaye inkişafı prosesi zamanı qeyd etdiyiniz kimi şirkətiniz ilə Azərbaycan arasında strateji birlik çox alqışlanacaq. Müasirləşmək, irəliyə doğru getmək və inkişaf etmək üçün bizim bu cür güclü tərəfdaşa ehtiyacımız var. Mən bir daha, xüsusi olaraq qeydlərinizdən birinə istinad etmək istəyirəm. Bu, şirkətinizdə yerli işçilərin olması ilə bağlıdır. Bu, dostluğun əsl rəmzidir və dostluğu nümayiş etdirir. Mən buna görə sizə təşəkkürümü bildirmək istəyirəm və əminliyimi ifadə edirəm ki, biz şirkətinizlə və tərəfdaşlarınızla birgə işimizi davam edəcəyik. Əminəm ki, buradakı imkanlar, İtaliyaya olan səmimi münasibətlər barədə ölkənizin iş adamları nə vaxt çox bilərsə, bir o qədər çox İtaliya şirkətləri buraya gələcək. Biz bunu istəyirik. Italy, the more Italian companies will come. That's what we want.